Naməhrəm görən vaxt deyir, kim gözünü yumsa qiyamətdə əmin amanlıqda olar. Kim naməhrəmə baxsa qiyamətdə kör məşhur olar. Bunların hamısı səbəb olur ki, motivasiya yaradır. İnsanı həm əmələ rəğbətləndirir, həm də saxlayan, qoruyan bir amilə çevrilir. Bir alim var idi, deyir, böyük insan idi, həyətində deyərdi ki, bəzən deyir, yaxınlarına deyərdi ki, gedək, biraz şəhərdən kənara çıxaq. Deyərdi, od qalayın. Sonra xahiş eləyərdi övladlarından, yaxınlarından ki, tutun məni, çəkə-çəkə aparın oda tərəf. Deyirdilər, ağa, ayıbdır, hörmətsiz yollar. Deyirdi, xahiş eləyirəm sizdən bunu eləyim. Deyir, tuturdular, çəkirdilər, odun istisi dəyəndə, deyirdi, ay nəfs, buna dözə bilərsən, dözə bilmirsənsə, axirətin əzabına necə dözəcəksən. Deyir, qəflətə düşəndə ürəyi bu şəkildə özünü yığışdırırdı, özünü ələ alırdı.